Türkiye dünyanın ilk alçaqdan uçan çox məqsədli pilotsuz uçuş aparatını istehsal edib. RTV reporta istinadən xəbər verir ki, bu barədə Türkiye Kivi məlumat yayıb. Bildirilib ki, Talay adlı PUA oktyabrın 22-26-sında Saho Expo'da nümayiş olunacaq. Məlumata görə bu texnika müdafiə, çəkindiricilik və hücum funksiyalarına malikdir. Sözü gedən PUA növü düşmən gəmlərini və dəniz kənarındakı obyektləri vurmaq, dəniz üzərində sürətli manevr və müdaxilə etmək üçün nəzərdə tutulub. PUA dəniz səviyyəsindən 150 metr hündürlüyə qədər qalxa bilir. Sürəti saatda 200 km-dir. Havada 3 saat qala bilir. Həmçinin 30 kilogram yük daşımaq qabiliyyətinə malikdir. Qeyd edilib ki, Talayın elektrikli modelinin də 3 ay sonra hazır olacağı gözlənilir.